Salam değerli izleyicilerim, bugün ben sizler için əzilmədən dəndən qalan südlü boranlı pulov hazırlayacağım. Yanında da duzlu balıqla. Eğer sizler için de maraqlıdırsa benimlə qalın ve videonun sonuna dək izleyin. Pulovumuz için mən 3 stekan uzun düyü götürmüşəm. Siz ailə sayına göre artırıb azalda bilirsiniz. Üzerine ilıq halda su ve yarım xörək kaşığı da duz əlavə edib bunları karıştırıp koyuram bir kenara. Videomuz uzun olmasın diye mən bal qabaqlarının tumunu çıxartdım. Qabıqlarını soyub, kubik formada doğrayıb təmiz-təmiz yumuşam. Ve kenarda 2 stekan südün içerisine 2 stekan su əlavə edirəm. Bunu da hələ ki bu kadar götürürəm. Sonradan lazım olsa yenə də artıracağım. Ve üzerine de 1 çay kaşığı yarım duz ve 2 çay kaşığı da şeker tozu əlavə edirəm. Şirin sevənlər şeker tozunu artıra bilirsiniz. Karıştırdıktan sonra dadına baxın. Eğer duzu veya şekeri size kəm gelirse, az gelirse yine de əlavə edə bilirsiniz. Biraz da bal qabaqlardan bu cür doğramışam. Bunu qazanın alt hissəsinə yığıram ki, düyümüz qazanın dibinə yapışmasın. Ve deməli, düyünü de duzlu suyunu boşaldıram. Təmiz-təmiz 2-3 dəfə də kənarda yudum. Həm həlimi geçsin, həm duzu geçsin. Ve bu boranların üzerinden əlavə edirəm. Düyümüzden bir qədər əlavə edirik və yəni lay-lay üzərindən də bu baxın doğradığımız kubik formada olan bal qabaqlardan biraz tökürəm. Hər tərəfinə yenidən üzərindən düyü əlavə edəcəm. Və yenə də bal qabaqlardan əlavə edirəm. Düyümüzü əlavə edirəm və ən sonda üzərində bal qabaqları əlavə edəcəm. Yəni üst hissəsində bal qabaqlar qalsın və düyümüz bir qədər alt hissədə qalmalıdır. Yenidən südlü qarışımı qarışdırıb bunun üzərinə əlavə edirəm. Burada bir qədər mənə az oldu. İndi özünüz də görəcəksiniz ki, üzərinə nə qədər tökmək lazımdır. Tam üstünə də gəlməsin. Baxın, az olduğuna görə mən yenidən kənarda yarım stəkan südlə suyu qarışdırdım. Ve çay kaşığının ucunda biraz şeker tozu, biraz da duz əlavə edib bunları karıştırıp töktüm üzerine. Baxın, bu cür olmalıdır. Yani bal qabaqlarının üzerine südlü su karışımı çıxmalıdır ki, əzilmək. Bir daha qeyd edirəm değerli izleyicilerim. Baxın, gördüğünüz gibi mən südlü su karışımını tam üzerine çıxacaq kadar əlavə etmedim ki, bal qabaqlarımız diri qalsın, yani əzilməsinlər. Ve qazı yandırırıq, qazın gür xodunda qoyuruq bunu qaynamağa, artıq qaynamağa düşdüyüdə qazın xodunu biraz orta xoda qoyuruq ve qapağı açıq vəziyyətdə, yani qapağını qoymadan gözləyirik ki, suyu bir qədər qurusun, yani çəkilsin. Artıq suyu quruyana yaxın. Deməli, baxın, suyu artıq qurumağa yaxındır, demək olar ki, quruyub, çox az qalıb dibində və dəmiri qoyuruq qazın üzərinə. Qazanımızı da qoyuruq üzərinə. Dəmirə birinci biraz çox xod veririk ki, istiliyi qazana keçsin. Sonra isə xodun azaldırıq çox az xodda. Öncədən mən zəfəran dəmirləmişdim, onu da üzərinə tökürəm. Olmasa sarı kök də əlavə edə bilərsiniz və 100 qram da kərə yağı qoyub qapağını qoyuram. Qoyuram plovumuz dəm alsın. Balığımızın baş hissəsini və quyruq hissəsini kəsib çıxardıram, qarın hissəsini də kəsirəm və qarın hissəsində olan artıq lazımsız yerləri də kəsib götürürük ki, bişərkən balığımıza acılıq verməsin, yəni acı, zəhər kimi olmasın və balığımızı yuyuram. Yuduqdan sonra yağlı kağız götürmüşəm, yağlı kağızımızın da üzərinə biraz su səpirdim, gördüyünüz kimi və bükürəm balığımızı həmin bu kağızın içərisində yerləşdirirəm tavaya, tavanın da üzərindən biraz su əlavə edirəm, yəni əlimlə çiliyirəm. Qapağını qoyub, qazın az xodunda qoyuruq. Necə ki, plovumuz dəm alır. Həmin bu müddətdə, deməli, bu parda balığımız da pişir. Ara bir üzün çeviririk, digər üzünə və qapağı bağlı vəziyyətdə. Tam 45 dəqiqə, 1 saat müddətində həm plovumuz dəm alır, həm də ki, balığımız hazır olur. Baxın, hazır olmasını bu cür bilmək olar. Əgər kağızı açırsınız, görsəniz qabıqlar bu cür qalxıb çox rahatlıqla soyulur, deməli balığımız hazırdır. Və hər iki üzünü bu qabıqlardan, pulcuqlarından təmizləyirəm. Sümüklərdən ayırıb boş qabımıza yığıram. Bu cür edəndə də yeyərkən də yəni rahat olur. Balığımızın içərisindən kürü də çıxdı, gördüyünüz kimi.
plovumuz da artık hazırdı, dem aldı. Gördüğünüz kimi hem düğülerimiz, hem balqabağlar dəndən qalıblar, yəni qətiyyən əzilmə yoxdur. Möhtəşəm bir ətri gəlir plovumuzun, bütün evi ətri bürüyüb. Bu plov duzlu balıqla xüsusilə dadlı, ləzzətli olur. Yəni duzlu balıq olmadan bunu yemək olmur. Sizlər də hazırlasanız əminəm ki, çox bəyənəcəksiniz. Bu üsulla hazırlanan boranlı plova daşıma üsulu plov da deyilir. Yəni bunu süzmədən hazırlayırıq. Sizlər də bu cür dəndən alınmasını istəsəniz, yəni mütləq bu üsulla hazırlayın. Əminəm ki, çox bəyənəcəksiniz. Və plovumuzu mən ayrıca yağ da əritdim, bir qədər kərə yağı, biraz da üzərinə əlavə edirəm. Çünki bu plov yağlı daha da çox ləzzətli olur. Bu qədər dəyərli izləyicilərim, videomu izləyən hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Göz haqqınızı halal edin. Əgər videolarımı bəyənirsinizsə, mənə dəstək olmaq üçün kanalımın böyüməsi üçün mütləq baxdıqdan sonra videolarımı like edib, şərh bölümündə fikirlərinizi mənimlə bölüşsəz, çox sevinərəm. Və yeni-yeni videolarımdan xəbərdar olmaq üçün mütləq kanalıma abunə olun və zəng işarəsini aktiv etməyi unutmayın. Sağ olun, Allah'a əmanət olun.